Motor! Din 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 din! Yeni ile yumor hazırlığını indiden görün. Biz buradan mahnıyla başlamıyor. Komedi Hanadan Qar Topu adlı solo konsert gelir. Artık başlayalım. Ardı kesilmeyen zarafatlar 3 gün ard arda. Ama miyum, ama miyum. Mama, bana yemeği getir. Dekabrın 19'u, 20'si, 21'i. Kınadan şüphesenter. Heydər Əliyev Sarayında. Son kararın yok. Gidin. İndirimli biletler iTicket az ve şehrin bütün kassalarında. Sen səhv oxumusan. Dikkat! Yalnız 20 noyabr tarixinə qədər bilet elde edenler indirimli qiymətlərdən yararlanacak. Oynamıram. Ona görə də biletleri indidən almağa tələsin. Bu da oldu məcin gelir çok. Çok şad olduk. Bu senin babandı. Aa. Konkret mujikdi ya, mujik. Baba deyirəm, Esa. Arvad uşağı yola saldın Türkiyəyə. Biz de gedərdik de üzü rayona. Elə danışırsan, tükülər mürtəşir. Əqbər, əqbər. Oyun oynamağı çok hoş deyirəm, özüm bilirsən. Mənə baksan, mənə niyə belə əziyyət verirsən? Ay mənim kütümüm, ay mənim farelim, ay mənim... Aa, bu suiti oxşur, ha. Mən səni yola saldım Türkiyə. Özümə getdim balıq tutmağa. Dartdım, çartdım, gördüm ya qızıl balıq. Balıq dedi ki, məni doğrama. Mən sənin arzularını gerçəkləşdim. Bana dedim ki, yaxşı, birinci arzum odur ki, mənim ailəm Türkiyədən sağ salımın evinə gəlsin. Ay, getdin. Kızı bu akşam kaçırdı. Biraz yavaşla, biraz yavaşla, biraz yavaşla. Bayaktan sesler gelir, umur girip eve. Gün orta bacımın telefonla danışığını eşitti. Telefonda deyirdi ki, gəməni kaçırdı. Ve ben ne vaxt elə gedəcəm. Səbirli ol da deyən bilmem, 39 yaşı var, səbirdən gecik. Sən dur get o tərəfdə kirlən öl ki, bacılar qaçırtsınlar. Desin ki, bir nəfər gəl çörək atma. Bu adam təndir çörək istəyir. Niyə buna qurumuş buxankanı aldırırsınız? Bacın küfləyib, et ha, suxariya da yaramı. Sakin, sakin. Kıkladı, kıkladı. Aparaq da, aparaq. Hep de cüce, getdi. Ah, götürün. Salam. Əli, salam. Ne ona sual verim? Bu bacı kimdir? Ay, gecə saat 3-də nə bacı? Götür. Yayımın baş sponsoru Abşeron Ticaret Mərkəzi. Xüsusi sponsorlar Miniboz Uşaq Bezləri, Bizon, QX Mənşət Əşyaları, Fiber Yapışdırıcıları, New Holland Traktorları, sponsorları Chico Günə Baxan Tumları, Smart Electronics, Slavyan Kasuları, X-Lady, Şassi Avto Ehtiyat Hissələri, Komedixana, Bazar günü, saat 22'de, Xəzərdə.